Qırğızıstanın paytaxtı Bişkekdə isə şəhərdəki yeganə istilik elektrik stansiyasında partlayış baş verib. Ölkənin Energetika Nazirliyinin məlumatına görə stansiyada qazanlardan biri partlayıb. Qırğızıstan Fövqəladə Hallar Nazirliyi yanğının tam söndürüldüyünü açıqlayıb. Nazirlik təxribat və texniki nasazlıq versiyalarını nəzərdən keçirir. Bildirilir ki, stansiyanın işinin tam bərpası 5-7 gün çəkəcək. Hadisə ilə əlaqədar Bişkekdə isti suyun təchizatı kəsilib. Bəzi yerlərdə elektrik enerjisinin verilişi də dayandırılıb. Məktəblər və uşaq bağçaları onlayn tədris rejiminə keçirilib.